baştan erməni jurnalistlərin Azərbaycana gəlməyi ilə bağlı soruşmaq istəyirik. Bu səfərlər Azərbaycana bu münaqişənin həllinə necə töhfə verə bilərmi? Açığı bir cümlə ilə desək, heç bir töhfə verməyəcək. Niyə? Ona görə ki, bilirsiniz ki, iki toplum arasında çox böyük diametral bir düşmənçilik var və çox maraqlıdır ki, bu 27 il ərzində bu cəmiyyətlər arasında ictimai fikirdə heç bir yaxınlaşma yoxdur. Bu da normaldır. Niyə? Çünki Azərbaycanın 20%-i Ermənistan tərəfindən işğal olunub və bütün o torpaqlarda, Azərbaycan torpaqlarında yaşayan, başda türklər olmaq şərti ilə bütün etnik ünsürlər hamısı zorla qovulub öz ərazilərinə, doğma yurtundan qovulub çıxarılıb. Ayrıca bir şeyi də nəzərə alın ki, bu jurnalistlər, deyək ki, Ermənistan jurnalistləri Azərbaycanda müəyyən Azərbaycana səfərlər etməklə bir neçə ictimai fikri dəyişdirə biləcək, deyək ki, yazılara cəhd etdilər. Onlar Azərbaycanda nəyi görüb yazmalıdırlar ki? Çünki Azərbaycan ictimai fikri işğalçı Ermənistana dəyişməyib. Və təbii ki, bugün Dağlıq Qarabağ və ətraf 7 rayonu öz torpaqları sayan erməni cəmiyyətinə münasibəti də dəyişməyib. Ona görə erməni jurnalisti sabah əmin olun ki, Azərbaycan küçələrində istənilən bir Azərbaycan vətəndaşı ilə təmasda olanda eşidə biləcəyi ən xoş söz rədd olun bizim torpaqlarımızdan. Bu torpaqlar əzəli və əbədi Azərbaycan torpaqlarıdır. Və gec-tez bu işğalçılar, erməni işğalçıları Azərbaycan torpaqlarından çıxarılmalıdırlar. Bu, Azərbaycanın istisnasız ictimai rəyidir. Hakimiyyətdə hər hansı bir siyasi qüvvə olursa olsun, bu ictimai rəy dəyişəcək deyil. Və yaxud da əksini düşünün. Azərbaycan jurnalistləri Ermənistana səfər edəcək və Azərbaycan jurnalistləri istənilən tədbirdə və yaxud da ki, İrəvanın küçələrində erməni vətəndaşları ilə görüşəndə hansı münasibəti görəcəklər? Çünki bugün Ermənistan ictimai rəyində Dağlıq Qarabağ problemi ilə bağlı hər hansı bir fundamental dəyişiklik yoxdur. Yəni, deyək ki, Qarabağ klanı və ən nəhayət onların axırıncı nümayəndəsi Sarkisyan dönəmində ictimai rəy Dağlıq Qarabağla bağlı nə idisə, bugün özünü inqilabçı sayan Paşinyan dönəmində də eynidir. Yəni, dəyişən bir şey yoxdur. Və belə olduğu təqdirdə jurnalistlərin qarşılıqlı səfərləri ictimai fikirdə nəyi yaxınlaşdıra bilər? Ayrıca, ortaq təsəvvür dediyiniz bir amil var. Bu təsəvvürü formalaşdırmaq iki cəmiyyət arasında mümkündürmü? Təbii ki, mümkündür, əgər Ermənistan cəmiyyəti qəbul etsə ki, Dağlıq Qarabağ və ətraf rayonları həqiqətən Ermənistan dövləti tərəfindən işğal olunub. Ermənistan cəmiyyəti bu gerçəyi qəbul edirmi? Təbii ki, qəbul etmir. Və belə olduğu təqdirdə bu iki cəmiyyət arasında ortaq təsəvvür yaratmaq mümkünsüz bir şeydir. Ona görə də bilirsiniz, bu cür səfərlərin təşkil olunması sadəcə Paşinyan hökumətinə növbəti dəfə zaman qazandırmaq xarakteri daşıyır. Ayrıca xatirinizdədirsə, bir neçə il öncə Azərbaycan və Ermənistan ictimaiyyətində ziyalılar, tanınmış şəxslər qarşılıqlı səfərlər etdilər. Hətta Azərbaycanın işğal bölgələrinə, hətta Şuşaya belə Polad Bülbüloğlunun rəhbərliyi sayəsində bu cür səfərlər oldu. Və
bu iki cəmiyyətdə ictimai fikirdə hər hansı bir dəyişiklik oldumu? Və yaxud da ki, nəticə etibarı ilə bu cür humanitar proqramlar işləndi və status quo dəyişdi mi? Dəyişmədi. Ona görə də bu cür humanitar proqramlar, yəni nəzərdə tutulan və həyata keçirilməyə çalışılan bu cür humanitar proqramlar nəticəsində, əgər status quo dəyişməyəcəksə, biz kimi aldadırıq? Onda belə çıxır ki, bugün Paşinyan hökumətinə hava su kimi lazım olan zaman, həm də Azərbaycan hakimiyyətinə bir növ başını qatmaq üçün bir alət olaraq bu hadisələrdən istifadə olunur. Çünki hakimiyyətdə və Xarici İşlər Nazirliyimiz də bilməmiş deyil ki, bu cür proqramlar nəticəsində status quo dəyişməyəcək. Və dəyişməyəcəksə, mənə elə gəlir ki, Azərbaycan daha təsirli vasitələrdən istifadə etməlidir və düşünürəm ki, bunun da ən bariz tərkib hissəsi olan Azərbaycan bir proses yaratmalıdır. Yəni, özü bir proses yaratmalıdır. Artıq 27 ildir ki, Azərbaycan üçün hadisələr, proqramlar, planlar qururlar. Azərbaycan da bu prosesin arxasınca çox rahatlıqla sürünməkdə davam edir. Ona görə də düşünürəm ki, artıq Azərbaycan özü proses yaratmalıdır ki, digər, yəni Ermənistan da daxil, onların havadarları da Azərbaycanın yaratdığı prosesin arxasınca gəlmək məcburiyyəti ilə üzləşsinlər. Xatibə, bu günlərdə Sergey Lavrovun Dağlı Qarabağla bağlı münaqişənin həlli bağlı məlum açıqlaması oldu. Dağlı Qarabağ xalqının prosesdə iştirak edən bağlı. Bu bəyanata rəsmi Bakının münasibəti heç də bir mənalı qarşılanmadı. Sizcə niyə rəsmi Bakı buna bir dişsiz münasibət bildirdi? Açığı, bunun başqa cür izahını mən görə bilmirəm. Niyə? Çünki Azərbaycan Xarici İşlər Nazirliyi sözün əsl mənasında bu açıqlamaya ciddi mənada təpki verməli idi. O mənada ki, əslində erməni Lavrovun bu açıqlaması Paşinyanın Dağlıq Qarabağı bir müstəqil subyekt tərəf olaraq prosesdə, danışıqlarda iştirakının bir davamı kimi Xarici İşlər Naziri bunu da dəyərləndirməli idi. Əslində bu açıqlamanın kökündə duran da bu idi. Ayrıca Lavrov həm də dolayısıyla həm Azərbaycana, həm də Ermənistan rəhbərliyinə, həm də digər həmsədir dövlətlərə mesaj verirdi ki, Rusiyanın başı üzərindən Dağlıq Qarabağ problemini həll etmək mümkün olmayacaq. Və buna hətta çalışmayın. Bu mesaj xarakteri daşıyırdı və düşünürəm ki, Azərbaycan dövləti buna ciddi mənada cavab verməli idi ki, biz o cavabı görmədik. Bunun səbəbi nə idi? Əlbəttə ki, Rusiyanın bizim boynumuzun arxasından astığı demokul qılıncı. Biz hələ də Rusiyadan qorxuruq və Rusiyasız hansısa bir müstəqil yöndə Dağlıq Qarabağ problemi ilə bağlı addım atmağa çəkinirik. Əks təqdirdə qoy hakimiyyət Azərbaycan ictimaiyyətinə izah eləsin görək, bu cür qüdrətli Azərbaycan ordusunun fonunda niyə Dağlıq Qarabağ problemi həll olunmur? Yəni, milyardlarla biz ən müasir silahları alıb bugün ambarlarda çürüdürük və Dağlıq Qarabağ problemi həll olunmur. Yəni, hərbi cəhətdən bizim Ermənistandan dəfələrlə üstünlüyümüz hər kəsə bəllidir. Hətta bu Ermənistanın özündə, Ermənistanın havadar dövlətlərində də etiraf olunur. Onda sual olunur. Bəs niyə biz öz torpaqlarımızı işğaldan azad etmirik? Mənə elə gəlir ki, bu sualın cavabını artıq Azərbaycan ictimaiyyətinə verməyin zamanı gəlib. Əsbəyə, çox maraqlı bir prosesdə müşahidə olunur. Azərbaycan mediasında, Azərbaycan rəsmilərinin dilində bu hərbi ritorika, belə deyək, sanki hərbi ritorika sanki yuxa çıxır. Mediada da bu Ermənistan və Rusiyanın mövqələri demək olar az tənqid olunmağa başladı. Sizcə bu ölkəni, bu xalqı təslimçiliyə sürükləmək deyilmi? Açığı, hərbi ritorikada danışmaq, açığı,
bəlkə də əvvəllər hansısa effekti verirdi. Ancaq bir şeyi nəzərə alın ki, bir şey davamlı olduqca və əməli olaraq, praktik olaraq sahədə özünü bu hərbi təhdidlər göstərmirsə və bunun konkret hərbi siyasi nəticələri ortaya çıxmırsa, sənin hərbi ritorikalarının 2 qəpiklik dəyəri olmur. Çünki sözün arxasında mütləq mənada əməl dayanmalıdır ki, əslində bu söz digər dövlətlər üçün, eyni zamanda Ermənistan üçün caydırıcı, çəkindirici olsun. Ona görə də açığı fikir verirsinizsə, bugün hətta hakimiyyət səviyyəsində bu cür hərbi ritorikalar nə Azərbaycan cəmiyyətində, nə də erməni cəmiyyətində o qədər də ciddi qəbul olunmur. Əksinə, Ermənistan Azərbaycanın əleyhinə buna süni surətdə ajiotaj yaratmaqla bizim əleyhimizə istifadə edirlər. Ona görə də mən düşünmürəm ki, Azərbaycan ictimaiyyətini bu fikirdən daşındırmaq mümkün olsun. Əmin olun ki, bugün Azərbaycan ictimaiyyətinin böyük əksəriyyəti sülh yolu ilə deyil, məhz şərəfli öz torpaqları uğrunda qan tökməklə və qisas almaqla işğaldakı torpaqları azad etmək istəyir. Çünki bu, Azərbaycanın bir şərəf məsələsinə çevrilib. Ona görə də bu ritorikanın Azərbaycan ictimaiyyətində olub-olmaması və yaxud da ki, hakimiyyətin bu cür hərbi təhdidlərlə danışıb-danışmaması Azərbaycan ictimai rəyinə heç bir təsir etmir. Bu vaxtdan deyirəm ki, Ermənistanın işğalçılıq siyasəti, Rusiyanın dəstəkləməsi Azərbaycan mediasında dəfələrlə kəskin tənqid olunur. Son vaxtda bu yazılar, bu tip açıqlamalar yuxa çıxır. Azərbaycan mediasının 98%-i Azərbaycan hakimiyyətində olan Rusiya yönlü 5-ci kolonun bilavasitə nəzarətindədir. Yəni ciblərindədir. Və həmin media, əgər Rusiyanın 5-ci kolonudursa, ona görə də Rusiyadan hər hansı bir sifariş gəldiyi təqdirdə həmin media çox rahatlıqla bütün gerçəkləri görməzdən gələ bilir, susa bilir. Hətta Azərbaycan ictimai rəyinin əleyhinə çox rahatlıqla yazı verə bilirlər. Biz bunu bütün medialarda görürük. Bütün, yəni bir neçə istisna medialar var ki, bu medialar bəzən obyektiv yazılar və yaxud da ki, internet televiziyalarda bəzi obyektiv çıxışlar ortaya qoya bilirlər. Ancaq bunların sayı Azərbaycanda sizcə nə qədərdir? 2% təşkil edirmi? Hesab edirəm ki, ondan da azdır. Yəni, məsələnin kökü Rusiya ilə bağlıdır və bugün hələ də Rusiya ilə bağlı 5-ci kolon Azərbaycan hakimiyyətində çox güclüdür və düşünürəm ki, Azərbaycan mediasının böyük qismi onların nəzarəti altındadır. Ona görə də bu cür gerçəklərlə qarşılaşdığınız təqdirdə qətiyyən təəccüblənməyə dəyməz. Və son vaxtlar hakimiyyətin bəzi atdığı addımlarda cəmiyyətdə də belə ümid yaradır, bəzi ümid almalar olacaq. Xüsusən efirdə də bəzi televiziya kanallarında hiss olunur ki, müəyyən bəzi qadağa qoyulmuş şəxslər efirlərə çağırılır. Sizlə bağlı belə sizə qarşı qoyulan qadağa aradan götürülürmü? Sizə hər hansı televiziyadan dəvət gəlirmi? Açığı artıq 14 ildir ki, mən Azərbaycan televiziyalarında çıxış etmirəm. Bu da Azərbaycan siyasi hakimiyyətindəki Rus kafalı, Rus yönlü 5-ci kolon məmurların qadağası ilə əlaqəlidir. Mənim axırıncı çıxışım, 35 dəqiqəlik çıxışım Xəzər televiziyasında olmuşdu və xatırlayıram ki, o çıxışda İsrailə, daha doğrusu Fələstinə Türkiyənin humanitar yardım adı ilə gəmilərdə götürdüyü humanitar yardımla bağlı idi ki, İsrailin xüsusi xidmət orqanları bilirsiniz ki, havadan desant endirdi və 9 nəfər türk vətəndaşını qətlə yetirdilər. Orada çox obyektiv bir çıxışımız oldu və prosesi təhlil etdik. Yəni, hər şeyin öz adı ilə səsləndirilməsinə çalışdıq. Və bundan sonra tədricən bizi Azərbaycan televiziyalarından sıxışdırıb çıxardılar. Açığı bununla deyək ki, Natiq Mirinin ictimai əlaqəsinə hər hansı bir zərər vura bildilərmi? Qətiyyən.
biz hər bir vasitə ilə və Azərbaycanın çox məhdud sayda obyektiv yazılar və çəkilişlər edən mediyası ilə əlaqələrimizi, müsahibələrimizi davam etdiririk və çalışırıq ki, obyektiv təhlillərimizi verək. Əslində, məsələnin bu birinci tərəfidir. Məsələnin bir də ikinci tərəfi var ki, fikir verirsinizsə, bu hakimiyyət zaman-zaman Rusiyanın əleyhinə, daha doğrusu obyektiv olaraq əleyhinə danışmaq lazım gələndə susurlar. Onların əvəzinə bizim kimi siyasət şünaslar danışmaq məcburiyyətində qalır. Bu, ona görə deyil ki, hakimiyyət belə istəyir. Biz dövlətə, biz türklərdə baba anlayışı ilə baxırıq. Yəni, hakimiyyət gəldi gedərdir. Bugün var, sabah başqa siyasi qüvvələr hakimiyyətə gələ bilər. Ancaq dövlət qalıcıdır. Əsas olan da dövlətdir. O baxımdan biz dövlətə baba anlayışı ilə baxırıq. Ancaq dövlət də öz övladına sahib çıxmağı bacarmalıdır. Çünki onların bəzən Rusiya və yaxud İran əleyhinə Azərbaycan dövlətinin ziyanlı ola biləcək prosesləri deyə bilmədiyi təqdirdə bizim kimi vətənpərvər siyasətlə məşğul olan şəxslər çox açıq şəkildə bunu ifadə edə bilirlər. Bu faktın özü təkcə o demək deyil ki, bunu səsləndirdin, bitdi. İnanın ki, mən 96-cı ildən bəri nə Rusiyaya, nə də İrana səfər edə bilmirəm. Niyə? Ona görə ki, anlayıram ki, artıq bizim haqqımızda bu dövlətlərdə mənfi yöndə bir fikir formalaşıb və bizə xüsusi xidmət orqanları çox ciddi şəkildə zərər verə bilərlər. Yəni, bizim qazancımız əslində budur. Ancaq hakimiyyətin qoyduğu bizə qadağaları da nəzərə alanda açığı bir vətəndaş olaraq, bir siyasətçi olaraq açığı bu bizim üçün çox ağır gəlir. Əslində, bizim dövlətdən elə böyük istəklərimiz də yoxdur. Ancaq bu cür süni məhdudiyyətlərin bizim üçün yaradılması mənə elə gəlir ki, bu dövlətə şərəf gətirməz. O ki, qaldı sizin son zamanlar cəmiyyətdə tədricən açılma prosesinə. Açığı, mən buna müsbət yanaşıram və düşünürəm ki, bu proses məcburidir. Çünki ictimai fikirdə açığı nifrət və qıcıq o həddə gəlib çatıb ki, düşünürəm ki, bu hansısa mərhələdə partlayış səviyyəsinə gətirib çıxarda bilər. Çünki yayı siz bir yerə qədər sıxa bilərsiniz də. Və düşünürəm ki, bugün yay öz son həddinə qədər sıxışdırılıb. Və hakimiyyətdə də ağıllı insanlar var və düşünürəm ki, bunu hesablayırlar. O baxımdan mütləq mənada Azərbaycanda, Azərbaycan cəmiyyətinin açılmasına ehtiyac var. Doğrudur, bu proses ləng gedir, bəzən hətta islahat adına çox eybəcər şəkildə gedir və təbii ki, bu prosesin içərisində çox ciddi tormozlayıcı qüvvələr də mövcuddur və tormozlayıcı qüvvələrin adı da Rusiya yönlü 5-ci kolondur, yəni hakimiyyətin içərisində olan 5-ci kolondur. Yəni, hər cür dirənişlər var. Açığı, Azərbaycan Prezidenti İlham Əliyev də çıxışlarının birində bu yöndə bir növ cəmiyyətə belə bir mesaj verdi ki, bir növ islahata dirəniş göstərmək istəyən qüvvələr mövcuddur. Ancaq bunu cəmiyyətə mesaj verməklə bərabər, həm də bu yöndə mənə elə gəlir ki, ölçü də, ciddi ölçülər də götürmək lazımdır. Ayrıca, yenə deyirəm, Azərbaycanda kadr dəyişikliyi prosesində müəyyən dəyişiklikləri biz müşahidə eləyirik. Ancaq məsələ təkcə nisbətən gənclərin qocalarla əvəzlənməsi deyil. Bu məsələni həll edəcək deyil. Əsas olan kadrların seçilməsində meyyarların dəyişməsidir. Çünki bu prinsipial olaraq meyyarlar dəyişməzsə, heç nə dəyişməyəcək. Yəni təşəbbüskar olmayan bir kadr sabah təyin olunursa, yenə də prezident aparatından nə etməliyik deyə sualın cavabını gözləyir. Ancaq təşəbbüskar kadrlar, indi daha çox
dəbdədir ki, bunlara kreativ addımlar, fikirlər deyirlər. Yəni, bu yöndə açığı islahat xarakterli, mahiyyət etibarilə islahat xarakterli addımlar ata biləcək kafalar, beyinlər, insanlar, o əxlaqa uyğun insanlar mənə elə gəlir ki, təyin olunmalıdır bu rəhbər vəzifələrə. Yoxsa ki, sədaqət prinsipi ilə yenə də təyin edərsinizsə, düşünürəm ki, mahiyyət etibarilə nəticə yenə də eyni olacaq.